Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin və İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin birgə təşkilatçılığı ilə Qala Dövlət Tarixi Etnografiya Qoruğunda şəhid və qazi ailələrinin üzvləri, eləcə də yerli sakinlər üçün 27 sentyabr anım gününə həsr olunmuş ödənişsiz tibbi sosial aksiya təşkil edilib. Aksiyanın rəsmi açılışında Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin rəisi əməkdar həkim Ceyhun Məmmədov, rəis müavini Dosent İsmail Əfəndiyev, Mərkəzi Gömrük Hospitalının rəisi baş həkim Bəxtiyar Musayev, İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin idarə heyətinin sədri Rüfət Mahmud, həkimlər və tibb işçiləri iştirak ediblər. Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin rəisi, Tibb Xidməti General-Mayor Ceyhun Məmmədov öz çıxışında qeyd edib ki, qazilərin müalicəsi və sağlamlıqlarının bərpası ölkə başçısının daim diqqət mərkəzindədir. Mərkəzi Gömrük Hospitalının rəisi baş həkim Bəxtiyar Musayev vurğulayıb ki, belə tədbirlər sağlamlıq problemlərinin erkən aşkarlanmasına və insanların profilaktik müayinələrdən keçirilməsində mühüm töhfə verir. İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin idarə heyətinin sədri Rüfət Mahmud göstərilən yüksək səviyyəli tibbi xidmətə görə Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinə və həkim heyətinə minnətdarlığını bildirib. O qeyd edib ki, bu cür aksiyalar şəhid və qazi ailələrinin, həmçinin yerli sakinlərin sağlamlığının qorunmasında xüsusi əhəmiyyət daşıyır. Aksiya çərçivəsində Mərkəzi Gömrük Hospitalının müxtəlif ixtisaslı həkimləri tərəfindən 200 nəfərə 500-dən çox tibbi müayinə göstərilib. Səhhətində problem aşkar olunan şəxslərə rentgen, UZI, EXO və sair digər müayinələr aparılıb, müalicə ilə bağlı tövsiyələr verilib və zəruri təyinatlar edilib. Eyni zamanda aksiyanın əsas məqsədi sağlam həyat tərzinin əhəmiyyəti və xəstəliklərin erkən diaqnostikasının vacibliyi barədə əhali arasında maarifləndirmə işlərinin aparılmasıdır. Tibbi aksiyadan sonra iştirakçılar İçərişəhər Dövlət Tarixi Memarlıq Qoruğunun açıq havada və qapalı məkanlarda yerləşdirilmiş muzeyləri ilə tanış olublar. Qeyd edək ki, Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsi tərəfindən mütəmadi olaraq müxtəlif bölgələrdə ödənişsiz tibbi sosial aksiyalar təşkil olunur. Bu təşəbbüslər vətəndaşların sağlamlığının qorunmasına xidmət etməklə yanaşı, şəhid və qazi ailələrine göstərilən diqqət və qayğının bariz nümunəsidir. Qazilərin müalicəsinə, onların sağlamlığının bərpasına nə qədər diqqət yetirilir və bunun üçün ayrı-ayrı müəssisələr tərəfindən də onların potensialı, onların resursları da səfərbər olunur. Və bunu deyib, mən vurğulamaq istəyərdim ki, Mərkəzi Gömrük Hospitalı tərəfindən də belə səylər göstərilir və biz şadıq ki, bugün burada bizim belə bir imkanımız var. Bura Mərkəzi Gömrük Hospitalının ixtisaslaşdırılmış tibbi briqadası gəlibdir. Gün ərzində onlar 150-dən artıq ailəyə xidmət göstərəcək, onlara yardım göstərəcək və diaqnostik müayinələr keçiriləcək və sonda onlara lazım olan tibbi məsləhətlər də veriləcəkdir. Hamımıza bəlli olduğu kimi 27 sentyabr 44 günlük bizim Vətən müharibəsinin başlanan tarixidir və ölkə başçısı möhtərəm cənab prezident İlham Əliyev tərəfindən anım günü kimi elan olunubdur. Bununla əlaqədar olaraq Mərkəzi Gömrük Hospitalının böyük bir kollektivi bugün Qala qəsəbəsindədir. Bizim məqsədimiz Qala qəsəbəsində yaşayan şəhid ailələri, qazilər, ümumiyyətcə qəsəbənin əhalisinə bugün demək, tibbi xidmət göstərmək, onların sağlamlığının keşiyində ən azı bugün bir gün ərzində durmaq. Məlumat üçün bildirim ki, hospitalımız üçün bu artıq bir ənənəvi xarakter daşıyır. Hər il ərzində bir neçə belə aksiyalar keçiririk. Azərbaycanın müxtəlif rayonlarında, Bakı şəhərində Qocalı evidir, Sos uşaq kəndləridir. Bugün isə bu aksiyanın növbəti aksiyamızı biz elə bu anım günü həsr edib, bugün Qala qəsəbəsində keçiririk. Mən Əsədov Əmrah, Vətən müharibəsi iştirakçısı, həm də Qala kənd sakiniyəm. Mən özüm Zəngilan, Cəbrayıl, Füzuli, Qubadlı rayonlarında döyüşlərdə iştirak eləmişəm və prezident tərəfindən medalla təltif olunmuşam. Və eyni zamanda bu günləri Gömrük Hospitalının həkimləri tərəfindən bizlərə müayinə olunur və bu bizə çox xoşdur, çox yaxşıdır, belə bir şeylər, işlər görülür. Və mən də iki məsələ ilə bağlı həm
travmatoloq, həm də nefroloqa müraciət etmişəm. İndi onlar bizə baxırlar, çox gözəl şəkildə xidmət göstərirlər və bu işə görə bu təşkilatçılara təşəkkür edirəm, minnətdaram ki, belə işlər, bu cür tədbirlər görürlər. Salamünaleyküm, mən Hüseynov İlham, Vətən müharibəsi iştirakçısı. Bu günlərin bu təşəbbüsə görə kimlər ki, bu təşəbbüsü yaradırlar, təşkil edirlər, hər kəsə öz minnətdarlığımı bildirirəm. Evladımı da gətirmişəm müayinələrdən keçməyə, özüm də müayinələrdən keçəcəm. Təşəkkür edirəm, çox sağ olun.